Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Münhen Tokyo reisini həyata keçirən Lufthansa Avia şirkətinin kapitanı Heydər Əliyev beynəlxalq aeroportunda təcili eniş üçün sorğu göndərib. Bir nesazın beynəlxalq hava limanının mətbuat xidmətinə istinadən verdiyi xəbərə görə. Buna səbəb təyyarədə olan sərnişinin vəziyyətinin qəfil pisləşməsi olub. Airbus A350 yerli vaxtla saat 19:29-da Bakı hava limanına inib. Sərnişinə tibbi yardım göstərilib və onun Bakıdakı klinikalardan birinə yerləşdirilməsinə qərar verilib. Təyyarə Bakıdan Tokyoya 21:02-də havaya qalxıb.